Salam, hal-hazırda Baxel'in stendindeyim və gördüğünüz kimi Baxel şirkətinin nümayəndəsi Ramil Qurbanov burada Baxel'in yeni təqdim etdiyi 3C xidmətlərini təqdim edir. Yani burada notda gördüğün kimi Speedtest saytında upload və download test edilir və burada hal-hazırda test edilir. Salam Ram Bey. Salam. Siz bu yeni təklif etdiyiniz Baxel 3C xidmətləri barədə nə deyə bilərsiniz? Şəhərdə işlə sürəti olacaqmı? Çünki indi Twitter və Facebookda gedən məlumatlara görə elə də çox gözəl sürət yoxdur. Şəhərdə 1 və 2 megabit arası yəni sürətlər dəyişir də. Burada göstərdiyiniz 13 megabit şəhərdə biz ala bilmirik. Siz bildiyiniz kimi biz 3G xidmətini məsəl üçün açılış günü Cənab Prezidentin iştirakı ilə istifadəyə verdik və hal-hazırda Azərbaycanın əksər şəhərləri, rayon mərkəzləri 3G şəbəkəsi ilə əhatə olunur və bu işdə davam etdirilməkdədir. Hal-hazırda 21 megabit saniyə sürəti ilə biz təklif edirik şəhər mərkəzində. Sizin o dediyiniz sürət isə o telefonun modelindən və data kartın tipindən asılıdır. Yəni yaxın günlərdə biz 42 megabit saniyəyə qədər yüksək sürəti artıracağıq. Onu almaq üçün xüsusi data kartlar lazımdır ki, 42 megabit saniyə sürəti ilə işləyə bilsin. Yəni sizin saytda da bildirirlər ki, 21 Azərbaycan bildirmişdi 21 megabit maksimum. Ancaq Baxel'də yəni onlar qeyd etmişlər ki, 28 megabit artıq, yəni bizim bu sistemlər yəni hazırda 21 megabitdir və dünənləri 2 dənə baza stansiyamız artıq 42 megabit saniyə sürəti ilə çalışır. Çox gözəl. Yəni bu yaxınlarda yəni biz məlumat aldıq ki, siz informasiya bu daha dəqiq desən, yəni nazirliyə 4C xidmətləri barədə də müraciət etmisiniz. LTE xidmətləri. Biz hal-hazırda LTE 4-cü nəsil texnologiyanı sərgidə göstəririk. 4G demək bizə nə deməkdir? 4G LTE texnologiyası verilənlərin data kartlar vasitəsilə 100 megabit saniyəyə qədər ötürülməsi, qəbul edilməsi təmin edir. Və xüsusi modemlər vasitəsilə bu 130 megabit saniyəyə qədər artırıla bilər. Bu sadəcə nümayiş edir. Bizim şirkət bu xidməti göstərməyə tam hazırdır. Sadəcə dövlətdən lisensiyanın verilməsi. Çox gözəl. Gördüyünüz kimi burada hal-hazırda test edir və sürət 100 eləyirik. Bu dəyişilir 92-95 100 megabit arası. 100 megabitə qədər yəni dəyişir. Çox gözəl, çox sağ ol Rahman. Sağ ol.